İstanbul vətəndaş mübarizəsi təhdidi qarşısındadır. Axaraz xəbər verir ki, bu sözləri İşıqlı Ermənistan partiyasının sədri Edmon Markuyan bugünkü mətbuat konfransında seçkilərlə bağlı danışarkən deyib. Bizdə elə bir vəziyyət yaranıb ki, əgər keçmiş və hazırkı hakimiyyət indiki mübarizə ruhunu davam etdirsə, toquşmadan qaça bilməyəcək və bu çox ciddi problem yaradacaq. Markuyan bildirib ki, Marokyan ide edib çöl ərazidə toquşma baş versə, Azərbaycan ordusu daha uyğun mövqeləri ələ keçirəcək. Xatırladaq ki, Ermənistanda növbədən kənar seçkilər 20 iyunda keçiriləcək. Sabahtan isə seçki qabağı kampaniya başlayır.